Salam əziz uşaqlar. Bugünkü mövzudə mən sizə sadə kərpələngin düzəlməsindən danışacağım. Sadə kərpələngin düzəlməsi əsasən lazımlı olan materiallardan ibarətdir. Tam asa 6 mm-in 6 mm-ə, uzunluğu 500 mm, yəni 50 sm. Adi sap, toxumcuq sapı 40 nömrəli. Fərqi yoxdur rənglərindən. Qələm, sadə. Xatkeş. Bir də əl müşari istifadə olunacaq. Və tez yapışdırıcı, iki komponentli yapışdırıcı istifadə olunacaq. İşi başlamaq üçün keçirik bizim iş masanın üstünə. Birinci növbədə biz həmən tamasanın xatkeşlə ölçüb əl mişarı ilə kəsməliyik. Həmən tamasanın uzunluğu bayaq dediyim kimi 500 mm, yəni 50 sm uzunluğunda olmalıdır. Və həmən tamasa əl mişarı ilə kəsiləcək. Əziz uşaqlar, əgər evinizdə məngənə varsa, məngənədən istifadə edə bilərsiniz. Əgər yoxdursa, həmən tamasanı masanın üstünə bir əli ilə sıxıb, bir əli ilə əl mişarı ilə kəsə bilərsiniz. Birinci tamasa bizdə hazırdır. Deməli, uzunluğu olub bunun 500 mm, yəni 50 sm. Ölçüsü də 6 mm-nin 6 mm-i. Tamasa isə şam ağacından düzəldilib. Keçək indi növbəti tamasanın ölçülərinə. Növbəti tamasa isə bizdə 300 mm, yəni 30 sm uzunluğunda olmalıdır. Uşaqlar, nəzərinizə çatdırmaq istəyirəm ki, həmən sadə kərpələngin uçması saniyədə 2 və yaxud 4 metr külək olmalıdır. Yəni, küləyin gücü 4 metr saniyədə o maksimal olmalıdır. Yəni, əgər külək zəifdirsə, saniyədə 1 metrdirsə, həmən kərpələng çox zəif göyə qalxacaq. Yəni, sənədə uçması çox zəif olacaq. Gördüyünüz kimi bizim 2 dənə tamasamız hazırdır. Biri bir tamasa oldu 500 milli, 50 sm, o biri tamasa oldu 30 sm, yəni 300 milli. Keçik indi bunun davamına, yəni kərpələngin quruluşuna. İkinci bizə nə lazım olacaq? Bayaqları mən sizə dedim, adi sapdır, 40 nömrəli sap. Rəngi fərqi yoxdur, istər qara, istər ağ. Mən ağ seçmişəm. Birinci tamasanın hər iki tərəfini sumbata kağızı ilə, haradaysa 400 və yaxud 600 nömrəli sumbata kağızı ilə biz buranı yonmalıyıq. Nəyə görə? Çünki əl mişarı ilə kəsiləndən sonra burada müxtəlif izlər qalır. Zumbata kağızı istər hansısa bir ağacın üstünə ya taxtanın, düz taxtanın üstünə yapışdırıla bilər. O da həmçinin iki komponentli yapışdırıcı ilə və yaxud da bir komponentli yapışdırıcı ilə. Sadə bir yapışdırıcı var, PVA-kli yapışdırıcı. Buyurun, göstərə bilərim sizə. We'll be right back.
Həmçinin ikinci tamasada hər iki tərəfindən də sumbatı kağızı ilə işlənməlidir. Sözsüz ki, şagirdlər, hal-hazırda çətinlik çəkə bilməzsiniz hansısa bir alətin haradasa almağını. Misal üçün, xat keçirsiniz, dəftərxanadan ala bilərsiniz, sumbata kağızın və digər düpbədüz olan taxtanı fanir üzərində yapışdırılan, onu da 1001 xırdavatda ala bilərsiniz. Şam ağacın tamasalarını da xüsusi kəsilmiş yerlərdə ala bilərsiniz. Onu sadəcə dülgərlər kəsir, yəni adi dülgər. İndi isə keçirik bunun ölçülərinə. Yəni, həmən tamasanın üst hissəsindən, bu hissəsindən, yəni məndə bu hissədən uşa üstü olacaq. Oradan isə biz ölçü qoyuruq. Milli və yaxud 150 milli saxlaya bilərsiniz. O 14 santi və yaxud 15 santi. İkinci tamasanın ortasını tapmaq mütləq lazımdır. Mən də ortasını imzalayıram burada. Hal-hazırda sizə göstərəcəm. Mən imzalamışam. Və keçirik bunların belə yapışdırılmaq üçün bizə iki komponentli yapışdırıcı lazım olacaq. Yapışdırıcını vurandan sonra tamasanın üzərinə sapla saplayırıq ki, həmən tamasalar yerində oynamasın. Saplama prosesində siz gərək diqqətli olasınız. Niyə? Çox sapın vurulmasını, saplamağı mənfi cəhəti odur ki, həmən kərpələngin çəkisi artır. Həmçinin də yapışdırıcıdan çox istifadə olmasını çox ziyan. Yəni, önəmli odur ki, yapışdırıcıdan siz az istifadə edəsiniz. Çünki həmən kərpələngin çəkisi artır. Saplayandan sonra iki sapın bir-birinə bağlanmasını düyün vurmalısınız. İki düyün vursaz kifayətdir. Həmən sapın üzərinə hal-hazırda sadə bir komponentli yapışdırıcı vurmaq lazımdır. Nəyə görə? Çünki həmən sapın üzərinə bir komponentli yapışdırıcı biz vursaq, bu sap daha dözümlü olacaq. Davam edilir şagirdlər. Hal-hazırda həmən tamasaların üzərinə, bu hissələrinə sap yapışdırmalıyıq. Sapın başlanıcığını üst hissəsinə yapışdıracaq. Yapışdırandan sonra hər bir kümşdəlini sağ, sol, aşağı hissəsini həmçinin də üst hissəsini yapışdıracaq. İstifadə elədiyimiz iki komponentli yapışdırıcıdan istifadə edirik. Çünki iki komponentli yapışdırıcı daha tez quruyur və vaxtımızı almır. Əziz uşaqlar, həmən yapışdırıcıdan istifadə edən zamanı özünüzü qoruyun. Çünki həmən yapışdırıcın bir komponentin üzərində kimyəvi maddələr var. Çalışın, pəncərələriniz açıq olsun. İndi isə keçirik sağ tamasanın qırağından yenə sap yapışdırırıq. Siz yapışdırmaya da bilərsiniz əslində, amma sizə necə rahatdır? Misal, mən sapları çəkəndən sonra həmən tamasaların qırağından sapları yapışdırıcı ilə bərkidirəm. Belə daha rahatdır mənə. Sizə necə rahatdır, elə də eləyə bilərsiniz. Həm
nəzərinizə çatdırmaq istərdim uşaqlar. Sapdan işlətməyini, yəni hansı növdə sapı işlədə bilərsiniz? Həmçinin qıraq yerlərini də yapışdıranda bu hissələrini. Həm 40 nömrəni istifadə edə bilərsiniz, həm 60 və yaxud da 80 nömrə. O önəmli deyil. Həmən sadə çərpələn saniyədə 2 və yaxud 4 metr küləyin gücü olmalıdır. Əks halda, əgər küləy çox güclü olarsa, misal üçün saniyədə 12 metrdən çox olsa, həmən çərpələng sizin əlinizdən uça bilər. Yəni, siz onu tam saxlaya bilməzsiniz və yaxud da həmən çərpələng səmada dağılı bilər. Həm də qeyd etmək istəyərdim, çalışın çərpələngi açıq yerlərdə uçurdun. Misal üçün, dəniz kənarında, bulvarda və yaxud tam açıq olan yerlərdə. Nəyə görə? Həm sizə mane olmur, həm də ətrafdakilərə mane olmur. Həmçinin də siz səmada onu tam sərbəst aydın görə bilirsiniz. Növbəti mərhələdə, əziz şagirdlər, əziz uşaqlar, bizə nə lazım olacaq? Sadə belə kağız istifadə olunur. Bu kağızdan siz evdə tapa bilərsiniz. Bu kağızdan hamı da var. Bu kağız mətbəxtdə istifadə olunur. Siz onu evdə tapa bilərsiniz. Əgər evinizdə həmən kağızdan yoxdur, siz onu ofis ləvazimətlərdə ala bilərsiniz və yaxud mətbəxtə aid olan əşyaların dükanda əldə eləyə bilərsiniz. Hal-hazırda, əziz uşaqlar, baxın, mən həmən çərpələngin kağızın üzərinə qoyub qələmlə işarə eləyirəm ki, işarə qoyuram bura, mənə daha rahat olsun onun kəsməyinə. İşarə qoyduqdan sonra qayçı ilə həmən kağızı kəsirik. Həmən kağız kəsiləndən sonra biz onu sapın üzərinə yapışdırmalıyıq. Yenə də bizim köməyimizə nə gəlir? Tez yapışdırıcı bir iki komponentli yapışdırıcıdır. Az öncə mən sizə qeyd etdim ki, həmən yapışdırıcını çərpələng üzərinə vurmağı, çox vurmasını ziyandır. Yəni, siz çalışın, həmən yapışdırıcıdan az istifadə edin. Əziz uşaqlar, əgər siz iki komponentli tez yapışdırıcıdan istifadə etmək istəmirsinizsə, bir komponentli su tərkibli yapışdırıcı var. Onu siz 1001 xırdavatda və yaxud təsarrufat mallarının dükanlarında əldə edə bilərsiniz. Yapışdırdıqdan sonra həmən kağızın sapa yaxın olunmasının yanından kəsməliyik biz. Sapa yaxın olduqda hardaysa 5 və yaxud 6 mm saxlaya bilərsiniz. Mən kəsəndən sonra indi göstərəcəm sizə. Daha yaxın, daha ətraflı başa düşəcəksiniz. Buyurun, baxa bilərsiniz. Bu bizim sağ. Bu da bir kağızın qırağı. Bir tərəfin sözsüz ki. Bu nəyə görə belə olunur, belə kəsilir? Çünki tam kəsiləndən sonra sapın üzərinə kağızı yapışdırmaq üçün yapışdırandan sonra biz həmən kağızı qatdalayıb sapı gizlədəcəyik. Bir şey də qeyd etmək istəyirdim, əziz uşaqlar. Hər bir işi görəndə çalışın, tələsməyin. Misal, kiminsə evində belə bir dəmir xatkeş yoxdursa, bu 50 santıdır, 500 milli. Yoxdursa, siz sadə 20 santılıq, 200 milli, yəni 20 santılıq xatkeşlə işləyə bilərsiniz. Amma ki, ölçülərini yadda saxlayın. Ölçülərini tam doğru və tam şəkildə siz tamasanın üzərinə nişanlayıb, qələmlə nişanlayıb, sonra əl mişarı ilə kəsməlisiniz. Hal-hazırda gördüyünüz kimi kağız sapa yaxın kəsilib qayçı ilə və həmin sapın yaxınlığında 5 və yaxud 6 milli ara qalır. İndi həmən
Saat bu arayla bağlanacak. Burada bir çetin iş yoktu, sadece bir bağlaca sizin səbriniz gerekti. Yəqin ki siz bilirsiniz, kərpələng necə uçur. Sözsüz ki, karşımıza gələn küləyə görə. Ona görə bu ayaqları mən iki dəfə sizə qeyd etdim ki, küləyin sürəti olmasa, həmən kərpələng səmada uça bilməz. Həmçinin qeyd etmək istərdim, əziz uşaqlar. Nə üçün həmən sadə kərpələng şam ağacının tamasasından düzəlir? Yəni, tamasa şam ağacından kəsilir. Çünki, əziz uşaqlar, şam ağacı çox yüngül olur və şam ağacının əgər kəsilməmişdən öncədən, həmən nazik tamasa kəsilməmişdən öncədən qurusa, həmən ağac daha da yüngül, daha da bərk olur. Yəni, bizim kərpənəklərdə, sadə kərpənəkdə həmən tamasadan istifadə olunur. Hal-hazırda gördüyünüz kimi, əziz uşaqlar, mən həmən kərpələngin qıraqda keçən sapların üzərinin kağızın yaxın kəsməyindən sonra qatdaladım və qatdalandan sonra müxtəlif yerlərindən önəmli deyil, siz tam sapın üzərinə yapışdırıcı vura bilərsiniz. 3-4 yerdən kifayətdir. Amma da yenə də qeyd etmək istəyirdim, yapışdırıcıdan çalışın, az istifadə edin. Gördüyünüz kimi, əziz uşaqlar, yapışdırıcını mən 3-4 yerdən qurmuşam. Demək olar ki, tam hazırdır. Kimin daha bir ətraflı fantaziyası varsa, həmən kərpələngin üzərinə hansısa bir rəsim, hansısa bir şəkil çəkə bilərsiniz. Sözsüz ki, sizə rəngli qələm lazım olacaq. Keçirik növbəti məşğələyə. Yenə sapdan istifadə edəcəyik. Həmən sap, bayaq qeyd etdiyim kimi, 40 nömrə və yaxud 60 nömrə istifadə edə bilərsiniz. İndi isə mən sizə ətraflı başa salıram. Üst hissəsinin üzərindən sol, sağ, həmçinin aşağı hissəsindən sap bağlamalıyıq. Yəni, aşağı hissəsi, yuxarı, sol və sağ hissələrindən sapı keçirdikdən sonra düyün vurmalısınız. Düyün vurduqdan sonra yenə də yapışdırıcıdan istifadə edirəm ki, sap yuxarı, aşağı oynamasın. Yəni, bir yerdə olsun. Çünki küləy sapın yanmasına imkan verməyəcək. Sap və yuxarı, aşağı gedib gələ bilər. Mən orta hissəsinə baxdıqca, yəni masanın üzərinə qoyandan sonra üst hissəsindən baxa bilərsiniz. Baxın, əziz uşaqlar, mənim iki barmağım həmən kərpələngin iki tamasanın birləşən hissəsindən nişanlayıb tuşlamışam. Mən yəni həmən sapın üst hissəsini bağlayacağım. Bura kifayətdir, bəsdir. Bir bağlaca artıqlaması ilə sapı kəsirik ki, bizə lazım olar. Yəni, artıq sapın artıq kəsilməsinin ziyanı yoxdur. Əgər az kəsdirsə, onda quruq hissəsindən yenə kəsib sapı dəyişilməli olacaqsınız. Həmən sapdan kərpələngin birləşən hissəsinə, o biri tamasa ilə buradakı olan məsafəni saxlamaqla çox da önəmli deyil. 15-20 sm, yəni 150-200 milli saxlaya bilərsiniz. Üst hissəsini də həmçinin də düyünləyib, iki komponentli tez yapışdırıcıdan istifadə edəcəyik. Sözsüz ki, artıq qalan sapın qayşı ilə kəsirik.
quyruq hissəsindən də. Kəsməyə də bilərsiniz. Amma əziz uşaqlar, kəsəndən sonra və səliqəli iş görəndən sonra sizin kərpələriniz daha görkəmli, daha bir gözəlliyini sözsüz ki, ətrafdakiləri bəxş edəcək. İndi sol və sağ qolunu birləşdirəcəyik. Yəni sol və yaxud sağ fərqi yoxdur. Sapı keçirdəndən sonra tam qırağından düyün vurub və əziz uşaqlar, yapışdırıcıdan istifadə etmək üçün unutmayın. Orta hissəsindən, mən üst hissəsindən baxaraq həmən ölçünü və sapın artıqlaması ilə kəsəcəm. Yəni 5 və yaxud 7-8 santı artıq kəsirsiniz həmən sapı. Əziz uşaqlar, baxın, həmən sapın keçirilməsini mən sizə göstərirəm. Bu hissəsindən, keçən hissəsindən, sap keçdiyi hissəsindən biz düyün salacağıq. Nəyə görə? Həmən sapda biz düyün salmasaq, bu sap sağa və yaxud sola oynayacaq. Amma, əziz uşaqlar, çalışın ki, iki tamasanın birləşməsinin hissəsindən sizin saplarınız tən ortasından keçsin. Əks halda çərpənəniniz düzgün uçmayacaq səmada. Burada iki düyün salmağa kifayətdir. Əziz uşaqlar, orta hissəsindən sapı keçirdikdən sonra biz yapışdırıcıdan istifadə etməyə bilərik. İndi keçirik sağ cınağa. Yəni sağ qoluq. Sağ qolun sapının birləşdirilməsini. Kifayətdir. Bir bağlıca bu hissəsini də sıxın. Həmən kərpələngi, əziz uşaqlar, siz iki nəfərə yaxın bir dostunuzla düzəldə bilərsiniz. Yenə də bayaqki kimi qeyd etmək istəyirdim. Yapışdırıcıdan istifadə edirik, unuturuq. Çünki həmən sap tamasa üzərindən qaça bilər, yəni yanmaya bilər. Əziz uşaqlar, kərpələngimiz demək olar ki, hazırdır. Nə qalıb bizdə? Bizdən qalıb bunun quyruğu. Quyruq düzəldilməsi həmçinin həmən kağızdan biz istifadə edəcəyik. Siz həmən quyruğu da rəngli qələmlə rəngləyə bilərsiniz. İstər qara, istər qırmızı, o sizin zövqünüzdən asılıdır. Həmçinin uşaqlar, quyruğun uzunluğu küləyin sürətindən də asılı. Əgər küləyin sürəti azdırsa, həmən quyruğun biraz qısalda bilərsiniz. Əgər küləyin gücü çoxdursa, həmən quyruq bir balıcı uzun olmalıdır. Əziz uşaqlar, gördüyünüz kimi həmən kağızdan mən quyruğun kəstim. Quyruğun eni isə 50 milli və yaxud 60 milli. Bəs eləyər sizə. Bir də nəzərinizə çatdırıram ki, uzunluğu bunun 1 metr, 2 metrdən 2 metr yarıma qədər uzun ola bilər. Sözsüz ki, küləyin gücündən asılıdır və siz həmən kərpələngi uçurdan da hiss edəcəksiniz ki, əgər quyruq hissəsi çox yüngüldürsə, kərpələngin sözsüz ki, quyruq hissəsi qalxacaq belə. O qalxmamağına görə biz quyruğu bir balaca ağır edəcəyik. Yəni, quyruğun bir balaca uzun etməliyik. Sözsüz ki, quyruğu kərpələngin alt hissəsindən yenə də iki komponentli tez yapışdırıcı ilə istifadə edəcəyik. Mən yenə də yapışdırıcını az miqdarda istifadə edirəm, çünki kərpələng bir bağlıca öz çəkisini artmasın. Yenə də çəki nə qədər az olsa, o qədər də önəmlidir kərpələng üçün. Sözsüz ki, kərpələng üçün yox, sadə modellər üçün çox önəmlidir. Əziz uşaqlar, bizim kərpələngimiz uçuşa hazırdır. Və sonunda bizə nə lazım olacaq? Yenə də sap.
Sat da sizə bayaqları mən qeyd etdim. 40 və ya 60 nömrə sap tamamilə bəs edəcək. Sapın uzunluğunu siz özünüz seçməyin. Sapın uzunluğu, maksimal uzunluğu sadə kərpələng üçün 20 və yaxud 30 metr olmalıdır. Həmən kərpələngin üzərinə mən qeyd etmək istərdim ki, 20 metr kifayətdir. Yəni, tamamilə bəsdir 20 metr. Əziz uşaqlar, bizim kərpələngimiz hazırdır. Biz uçuşa gedə bilərik. Əminəm ki, sizin kərpələnginiz mənim kərpələngimdən daha görkəmli və daha gözəl alınır. Uğurlar sizə. Sağ olun uşaqlar.